Salam değerli izleyiciler, avqust ayının 17-si 2024-cü il və saat 17:30-a qədər olan ən son xəbərləri diqqətinizə çatdırıram. Bakıda əl qumbarası zərərsizləşdirilib. Bu barədə StatInfo-ya Daxili İşlər Nazirliyi və Penitensiyar Xidmətinin mətbuat xidmətlərindən birgə məlumat daxil olub. Bildirilib ki, Ədliyyə Nazirliyinin Penitensiyar Xidmətinin əməliyyat aparatının Daxili İşlər Nazirliyinin əməkdaşları ilə birgə keçirdiyi əməliyyat axtarış tədbiri nəticəsində Rizayev Nurlan Əlirzoğluna məxsus 1 ədəd M75 markalı əl qumbarası, 1 ədəd partladıcı, 18 ədəd 7.62 mm avtomat gülləsi, 1 ədəd avtomat darağı Nərimanov rayonu Ziya Bünyadov prospektində körpünün altında aşkar edilərək götürülüb. Əl qumbarası Fövqəldə Hallar Nazirliyinin xüsusi riskli xilas etmə xidmətinin əməkdaşları tərəfindən zərərsizləşdirilib. Faktla bağlı araşdırma aparılır. Xaçmazda dəhşətli hadisə baş verib, 15 yaşlı oğlanla atası bıçaqlanıb və yeniyetmə ölüb. Deməli, rayon prokurorluğundan verilən məlumata görə hadisə avqustun 17-si gecə 2 radələrində baş verib, rayon ərazisində bir nəfərin ölməsi, bir nəfərin isə xəsarətlər alması barədə prokurorluğa məlumat daxil olub. Araşdırma zamanı 1990-cı il təvəllüdlü Şəhram Manafzadənin rayonun Tel kəndi ərazisində şəxsi münasibətlər zəminində aralarında yaranmış mübahisə zamanı yetkinlik yaşına çatmayan şəxsə bıçaqla xəsarətlər yetirərək onu qəsdən öldürməsi, sonuncunun atası Nurlan Məmməd Rəhimova isə xəsarət yetirməsinə şübhələr müəyyən edilib. Faktla bağlı Xaçmaz rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1 və 120.2.7-ci maddələri ilə cinayət işi başlanıb, Şəhram Manafzadə iş üzrə şübhəli şəxs qismində tutulub, ibtidai istintaq davam etdirilir. Qeyd edək ki, qətlə yetirilən yeniyetmənin 15 yaşı var. Gəncədə isə 34 yaşlı qadın dəhrə ilə ağır yaralanıb, Qafqazinfo-nun əldə etdiyi məlumata görə hadisə şəhərin Məhsəti qəsəbəsində baş verib. Samux rayon Nəbağalı qəsəbə sakini 1977-ci il təvəllüdlü Vəliyev qeyri-rəsmi nikahda yaşadığı 1990-cı il təvəllüdlü Sənəliyevaya dəhrə ilə ağır xəsarətlər yetirilib və hadisə qısqançlıq zəminində baş verib. Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin Gəncə Regional Qrupunun baş inspektoru polis mayoru Eşqin Qasımov bildirib ki, faktla bağlı Gəncə Şəhər Baş Polis İdarəsində cinayət işi açılıb, Vəliyevin tutularaq istintaqa təhvil verilməsi istiqamətində tədbirlər həyata keçirilib. Tanınmış jurnalist Azərsu ASC-nin mətbuat xidmətinin rəhbəri Anar Cəbrayıllı vəzifəsindən ayrılıb. Bu barədə o özü məlumat verib. Qeyd edək ki, Anar Cəbrayıllı 13 il idi bu qurumda çalışırdı və jurnalistlərin də ən yaxın dostlarından biri idi və həmkarımızı da yeni işində uğurlar arzu edirik. Salyanda isə 44 yaşlı kişi bıçaqlanıb və rayon sakini Yusif Əskərovun kəsilmiş deşilmiş xəsarətlərlə rayon xəstəxanasına yerləşdirilməsi barədə polis şöbəsinə məlumat daxil olub. Şöbə əməkdaşları tərəfindən həyata keçirilən tədbirlər nəticəsində hadisəni törətməkdə şübhəli bilinən rayon sakini əvvəllər məhkum olunmuş Samid Babayev saxlanılaraq istintaqa təqdim edilib. Araşdırmalar davam etdirilib. Ötən gecə Qaradağda evə basqın olub və iki qadın yaralanıb. Bu barədə də Daxili İşlər Nazirliyinin mətbuat xidməti məlumat yayıb və naməlum şəxslərin evlərin birinə daxil olaraq orada yaşayan iki qadına kəsici alətlə xəsarət yetirib, soyuducu televizor və kondisioner aparması ilə bağlı polisə məlumat daxil olub. Rayon Polis İdarəsinin 10-cu polis şöbəsi əməkdaşlarının keçirdikləri tədbirlərlə quldurluq əməlini törətməkdə şübhəli bilinən Hətəmov, Nağıyev və digər Nağıyev soyadlı bir şəxs müəyyən edilərək saxlanılıblar, araşdırma aparılır. Söndürülməmiş siqaret kötüyü isə faciəyə səbəb olub. Nəsim rayonunda rayon sakini Yakolyev Yuri Fyodorovic evdə tüstüdən boğularaq vəfat edib. Belə ki, o evdə tək olarkən söndürülməmiş siqaret kötüyü olan kötüyü otağın kiçik hissəsində tüstülənməyə səbəb olub. Nəticədə sözgedən şəxs tüstüdən boğularaq ölüb. Faktla bağlı Nəsim rayon prokurorluğunda araşdırma aparılır. Ağacdan yıxılan kişi isə 2 gün sonra dünyasını dəyişib, Şəki rayonunun Orta Zəyəzid kənd sakini 65 yaşlı Əslan Mənəfov avqustun 15-də həyət yanı sahəsində ağacdan yıxılmışdı və o ötən gün aldığı xəsarətlərdən xəstəxanada dünyasını dəyişib, faktla bağlı araşdırma aparılır. Qaradağda isə ağır qəza nəticəsində dünyasını dəyişən bir şəxs var. Bugün saat 13 radələrində baş verib. Bakı-Qazax-Gürcüstan sərhəddə avtomobil yolunun
Qaradağ rayonunun Ümid qəsəbəsi ərazisindən keçən hissəsində Ordubad sakini Nəcəfli Damət Elşədoğlu'nun idarə etdiyi Renault, yəni Renault markalı deməli dövlət qeydiyyat nişanlı avtomobil yolu nəzərdə tutulmayan yerdən keçən 64 yaşlı əsgər və Tahirə Mirzə qızını vurub piyada hadisə yerində həyatını itirib. Dəyərli izləyicilər, bir də sizə bir məlumatı diqqətinizə çatdırım. TikTok səhifəmizin bu hissəsində link var. Görürsüz, Baku Post saytinə məxsus linkdir. Zəhmət olmasa daxil olub oradan da deməli onlayn sorğuda iştirak edə bilərsiniz. 125-ci dairədən deməli bildiyiniz kimi namizədliyimi irəli sürmüşəm və oradan həmin o sorğuda keçib səs vermədə iştirak edə bilərsiniz hələlik.